Moskva yenidən Azərbaycanı təhdid etmək üçün təhlükəli üsullara əl atır. Hansısa ölkənin səfirliyinə hücum təşkil etmək beynəlxalq hüquq normalarına tamamilə ziddir. 1% ləyaqəti olan dövlət belə addım atmaz. Hətta Hitler belə müharibəyə başlamazdan öncə Sovet səfirliyinin əməkdaşlarına ölkəni tərk etməyi öncədən bildirmişdi. Yeni Sabah qeyd edir ki, bunları Azərbaycan parlamentinin keçmiş sədri Rəsul Quliyev Facebook səhifəsində yazıb. Rusiyanın son addımlarını kəskin tənqid edən keçmiş spiker, Moskvanın aqressiv siyasətinə qarşı təkcə Azərbaycanın deyil, ümumilikdə Asiya ölkələrinin dayana bilməsinin çətin olduğunu bildirib. Rusiya həmişə quduz vəziyyətdə olub. Ukraynanın dirənişini misal göstərmək olmaz. Ukraynanın əhalisi Azərbaycandan 4 dəfə çoxdur. Güclü hərbi sənaye kompleksi var və xalq bir yumruq kimi birləşib. Ətrafında 8 Avropa İttifaqı ölkəsi dayanır, o bildirib. Quliyev Azərbaycan cəmiyyətinə çağırış edərək bütün xalqın dövlətin ətrafında həmrəy olmasının vacibliyini bildirib. Azərbaycan xalqı bir nəfər kimi hökumətin ətrafında birləşməlidir. Elə etmək lazımdır ki, Rusiyadakı və Azərbaycana gəlib gedən Rusiyalı və Azərbaycanlılar bunu dərindən dərk etsin və xalqın vuruşma qəzminə inansınlar, deyə eks-spiker qeyd edib. Quliyev Rusiyanın imperialist siyasətinin əsas müəllifinin Vladimir Putin olduğunu bildirib. Bu adam ağlını itirib və yenidən Sovet İttifaqı yaratmaq xəyalı ilə yaşayır. Onun siyasi səhnədən getməsi istər fiziki, istər xalq üsyanı nəticəsində hər şeyi dəyişəcək, o bildirdi. Quliyev Azərbaycan cəmiyyətinə çağırış edərək bütün xalqın dövlətin ətrafında həmrəy olmasının vacibliyini bildirdi. Azərbaycan xalqı bir nəfər kimi hökumətin ətrafında birləşməlidir. Elə etmək lazımdır ki, Rusiyadakı və Azərbaycana gəlib gedən Rusiyalı və Azərbaycanlılar bunu dərindən dərk etsin və xalqın vuruşma qəzminə inansınlar, deyə eks-spiker qeyd edib. Quliyev Rusiyanın imperialist siyasətinin əsas müəllifinin Vladimir Putin olduğunu bildirdi. Bu adam ağlını itirib və yenidən Sovet İttifaqı yaratmaq xəyalı ilə yaşayır. Onun siyasi səhnədən getməsi istər fiziki, istər xalq üsyanı nəticəsində hər şeyi dəyişəcək.